Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti mətbuat nümayəndələri arasında 6-cı atıcılıq turnirini təşkil edib. Ümumilli lider Heydər Əliyevin adı olmasının 96 illiyinə həsr olunan turnirin məqsədi vətəndaşların hərbi vətənpərvərlik ruhunda tərbiyəsi işinə kütləvi informasiya vasitələrinin rolunun artırılmasıdır. Yarışda 18 komanda iştirak edib, sonda qaliblərə medal və digər hədiyyələr təqdim olunub.